Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmeleri Gorus rayonunun Dığ Yaşayış Məntəqəsi istiqamətində yerleşen mövqelerinden Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerleşen üzbəz mövqelerini atıcı silahlardan intensiv ateşə tutub. Bununla bağlı Müdafiə Nazirliyi məlumat yayıb. Karşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıblar. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Allah şəhidlərimizə rəhmət eləsin.